xoş gəlmisiniz. Hörmətli Mövlud bəy, sizi yenidən görməyimə çox şadam. Sabah Bakıda çox önəmli toplantı keçiriləcəkdir. Xarici İşlər Nazirləri səviyyəsində bu zirvə görüşündən sonra birinci Xarici İşlər Nazirlərinin Bakıda keçirilən toplantısıdır. Bildiyiniz kimi, keçən ildən başlayaraq Azərbaycan Türk Dili Dövlətlərinin Əməkdaşlıq Şurasından sədrliyi öz üzərinə götürüb və biz çalışacağıq ki, bir il ərzində bu təşkilatın sədri kimi fəal iş görək bütün üzv ölkələrin dəstəyi ilə və bu ölkələr arasındakı əməkdaşlığı, dostluğu, qardaşlığı daha da möhkəmləndirək. Eyni zamanda sizin səfəriniz yaxşı fürsətdir ki, bir daha biz iki tərəfli məsələləri müzakirə edək. Biz sizinlə bu yaxınlarda Davosda da görüşdük və bizim görüşlərimiz müntəzəm olaraq keçirilir və yaxın gələcəkdə Bakıda Türkiyə-Azərbaycan Strateji Əməkdaşlıq Şurasının toplantısı keçiriləcəkdir və hörmətli Prezident Rəcəb Tayyip Erdoğan bizim qonağımız olacaqdır. Əminəm ki, bu ildə Türkiyə-Azərbaycan əlaqələri uğurla inkişaf edəcək. Keçən il çox böyük uğurlarımız olubdur və birlikdə TANAP-ın Avropa sərhədinə çatdırılmasını qeyd etdik. Bundan başqa bir çox önəmli layihələr uğurla icra edilir. O ki, qaldı Bakı-Tbilisi-Qars dəmir yolunun fəaliyyətinə. İndi bu fəaliyyət daha da geniş miqyaslıdır və artıq bir çox mənbələrdən bu yol vasitəsilə yüklər Avropa istiqamətinə və Asiya istiqamətinə göndərilir. Əminəm ki, getdikcə bu yolun önəmi artacaq və bu bizim birgə uğurlu layihəmizdir. Fürsətdən istifadə edərək bu yaxınlarda Çində Azərbaycan vətəndaşlarını təhliyə etdiyinizə görə sizə dərin minnətdarlığımı bildirirəm. Bu növbəti Türkiyə-Azərbaycan qardaşlığının təzahürüdür və siz Azərbaycan vətəndaşlarına öz vətəndaşlarınız kimi münasibət göstərdiniz və göndərilən təyyarəyə onları mindirib sağ-salamat Türkiyə onların doğma vətəninə gətirdiniz. Və əlbəttə ki, Azərbaycanda bu addım, bu hərəkət çox yüksək qiymətləndirilir. Eyni zamanda keçən ay Strasburgda Avropa Şurası Parlament Assambleyasının toplantısında Türkiyənin nümayəndələri tam heyətlə Azərbaycanın haqq işinə öz dəstəyini göstərmişlər. Bir daha həmrəylik, dayanışma göstərmişlər. Bir daha göstərmişlər ki, onlar həqiqətin, ədalətin yanındadır. Və Azərbaycan nümayəndə heyəti də öz növbəsində hər zaman Türkiyəni dəstəkləyir. Və biz sizinlə Avropa Şurasının Parlament Assambleyasında fəaliyyət göstərən insanlar kimi bu təşkilatı yaxşı tanıyırıq. Və açıqlar olsun ki, 20 il ərzində bu təşkilat Azərbaycanı hədəf seçib. Türkiyəni isə daha uzun müddət ərzində. Və xatırlayıram, ilk dəfə mən Azərbaycan nümayəndə heyətinin rəhbəri kimi Avropa Şurasının Parlament Assambleyasının işində fəaliyyətini başlayanda mənim ilk addımım Azərbaycan heyətini Türkiyə heyəti ilə görüşdürmək idi. Və biz birinci gün elə görüşüb, razılaşdıq, anlaşdıq ki, bütün məsələlərdə bir-birimizə daim dəstək olacaq. Əfsuslar olsun ki, Avropa Şurasında o illərdən bəri hesab edirəm ki, deqradasiya prosesi gedir. Bu təşkilat beynəlxalq müstəvidə öz əhmiyyətini itirməkdədir. Təşkilat dünyada gedən proseslərə heç bir təsir etmək gücündə deyil. Təşkilatın nüfuzu çox aşağı düşüb. Və bunun yəqin ki, başlıca səbəbi təşkilatda hökm sürən riyakarlıq, ikili standartlar və ədalətsizlikdir. Sözün düzü, Azərbaycan xalqı bu təşkilata olan ümidlərini çoxdandır ki, itiribdir. Çünki
təxminən 20 il ərzində müxtəlif dövrlərdə siyasi sifarişi icra edərkən Azərbaycan hədəf seçilibdir. Olmayan yalanlar bizim haqqımızda uydurulur, yayılır. Azərbaycan sanki bir geridə qalmış ölkə kimi təqdim edilir. Azərbaycanda gedən müsbət proseslər qeydə alınmır. Azərbaycanı ancaq qara rənglərlə boyama çalışırlar və yenə də əsassız, saxta məlumat əsasında məruzələr dərc edilir və qətnamələr qəbul edilir. Sanki Azərbaycanda siyasi məhbuslar var, sanki Azərbaycanda demokratik prosesə əngəl törədilir. Bunlar hamısı yalandır. Azərbaycanda siyasi məhbus yoxdur. Biz bunu yaxşı bilirik. Ancaq o yerlərdəki siyasi məhbuslar var, o ölkələr diqqətdən kənarda qalır. Misal üçün, Ermənistanı mən gətirə bilərəm. Ermənistanın keçmiş prezidenti bir ildən çoxdur ki, həbs olunur. Prezident fəal siyasətlə məşğul olmaq haqqında öz sözünü deyəndən sonra həbs olunub və bir ildən çoxdur ki, həbsxanada saxlanılır. 2 il bundan əvvəl Ermənistana rəhbərlik edən prezident də indi istintaq altındadır. Onun haqqında cinayət işi açılıbdır və onun işi mətbuatda əldə edilmiş məlumata görə məhkəməyə verilibdir. Və bunun da başlıca səbəbi keçmiş prezidentlərin indiki iqtidarın fəaliyyətini tənqid etmələridir. Ermənistanda jurnalistlər həbs olunur. Bu yaxınlarda mənə verilən məlumata görə bir media orqanının rəhbəri həbs olunur. Bir neçə ay bundan əvvəl bir jurnalist həbsxanada aclıq aksiyasına başlayaraq aclıqdan vəfat edib. Ancaq bu faktların heç biri Avropa Şurasında qeydə alınmır. Nə üçün? Nə üçün Ermənistana qarşı bir münasibət var, Azərbaycana, Türkiyə qarşı başqa münasibət var? Biz bu sualın cavabını yaxşı bilirik və bir də qeyd etmək istəyirəm, yaxşı olardı ki, Avropa Şurası bu məsələlərlə məşğul olsun. Avropa Şurası Avropanın aparıcı ölkələrində polis qəddarlığına, zorakılığa, insanların öldürülməsinə polis tərəfindən diqqət yetirsin, bu ölkələri qınasın, bu ölkələrin hüquq-mühafizə orqanlarına irad tutsun. Biz bunu eşitmirik. Biz televiziyada görürük. Demək olar ki, müntəzəm olaraq Avropanın aparıcı paytaxtlarında insanlar döyülür, əzilir, təhqir edilir, öldürülür, insanların gözləri çıxarılır, insanların üstünə itlər göndərilir, atlarla insanları əzirlər. Sanki bu demokratiyadır. İndi biz bunu deyəndə, mən bunu bir çox hallarda Avropadan gəlmiş və bizi tənqid etmək istəyən şəxslərə demişəm açıq. Onların cavabı yoxdur, susurlar. Amma otaqdan çıxan kimi yenə də öz bədnam fəaliyyətində başlayıb bizi ləkələmək istəyir. Biz buna əlbəttə ki, dözə bilmərik və Türkiyə ilə birlikdə biz mübarizə aparırıq. Necə ki, biz sizinlə mübarizə aparmışıq. Siz Avropa Şurasında böyük vəzifəyə seçilmişdiniz. Avropa Şurası Parlament Assambleyasının prezidenti olmuşsunuz və sizin dövrünüzdə bu təşkilatda ədalətli mövqe sərgilənirdi. Siz imkan vermirdiniz ki, bu təşkilat kiminsə əlində alətə çevrilsin. Siz çox dəyərli və müstəqil insan kimi bütün təzyiqlərə davam gətirirdiniz və müstəqil siyasət aparırdınız. Ona görə o dövrdə Avropa Şurası elə bil ki, öz əsl simasını bərpa edirdi. Ancaq bugün bu təşkilat əfsuslar olsun ki, bir də demək istəyirəm ki, heç bir nüfuza malik deyil. Onların qəbul etdiyi qərarlar bizim üçün tamamilə əhəmiyyətsizdir. Son qəbul edilmiş Azərbaycanla bağlı qətnamə bizim üçün heç bir əhəmiyyət kəsb etmir.
və bu qətnamənin bizim üçün dəyəri bir kağız parçasından artıq deyil. Və orada səslənən uydurma ittihamların heç birini biz qəbul etmirik və heç bir onların dırnaqarası tələbini icra etməyəcək. Bizim isə işimiz haqq işidir. Türkiyə bugün dünya miqyasında güc mərkəzidir və biz buna çox sevinirik. Türkiyənin bütün uğurları bizim üçün də çox əhəmiyyətlidir, bizə ruh verir. Biz birlikdə böyük işlər görmüşük və həmişə haqqın, ədalətin yanında olur. Əminəm ki, bundan sonra da belə olacaq. Heç bir kənar qüvvə nə Türkiyə, nə Azərbaycana təsir edə bilməz. Biz dostluq, qardaşlıq, müstəqillik yolu ilə iki qardaş ölkə kimi bundan sonra da gedəcəyik. Bir daha xoş gəlmişsiniz. Hörmətli Cənab Prezidentimiz, öncəliklə bizi qəbul etdiyiniz üçün çox təşəkkür edirəm. Cumhurbaşqanımız, qardaşınız Recep Tayyip Erdoğan'a sizə səlamlarını və ən iyi diləklərini təqdim edirəm. Sağ olun. Sizləri qısa süre öncə Davos'ta görməkdən onur duymuşduk. Amma daha da önəmlisi, bazı panellərdə sadəcə qardaş Azərbaycanın gələcəyi üçün deyil, bölgəmiz üçün ortaya koyduğunuz vizyonları da dinləmə fırsatı bulmuşduk. Türk Konseyi'nin dönem başkanlığını çok başarılı bir şekilde sürdüren Azerbaycan'ın Türk dünyasının birliği için katkılarını en yakından bilen bizleriz. Bu anlamda da zirve çok başarılı geçmişti. Bu zirvede alınan kararlar neticesinde yine sizin dönem başkanlığınızda inşallah yarın Dışişleri Harici İşler Nazırları olarak, Dışişleri Bakanları olarak biz de toplantımızı geçireceğiz ve arkadaşlarımızla çalışmaları yapacağız. Hürmetli Cenab-ı Prezidentimiz, Çin'den bizim vatandaşlarımızla beraber gelen Azerbaycanlı kardeşlerimiz için bize teşekkür etmenize gerek yok. Çünkü biz bir milletin evlatlarıyız. Ve milli lider Cennet Mekan Haydar Aliyev babamızın da dediği gibi biz iki devletiz ama bir milletiz. Dolayısıyla elbette bizim vatandaşlarımızdan ayrı tutamazdık. Elbette o kardeşlerimizi canlarımızı orada bırakamazdık. Şimdi Türkiye'de de rahatları iyi, büyükelçimizde gidiyor. Bana da yazıyorlar, temaslarımız var. Siz olsaydınız aynısını yapardık. Ayrıca Avrupa Şurası'nda olsun, diğer platformlarda olsun elbette birbirimizi destekleyeceğiz. Sizin söylediğiniz gibi hürmetli Cenab-ı Prezidentimiz, ikili standart her yerde var. Maalesef ideolojilere kurban olan teşkilatlar var. Bunlardan bir tanesi de Avrupa Şurası. Yeni genel sekretere, yeni başkana, tüm hepsine söylüyoruz ki mevkiyi kaybediyor. Bunları düzeltmek için biz katkı sağlayabiliriz ama şu anda maalesef durum bu. Biz birbirimizi desteklemeyi sizlerden öğrendik, öğreniyoruz. Sizin Türkiye burada yok ama ben varım, biz varız sözünüzü hiçbir Türk, Türkiye Cumhuriyeti vatandaşı unutamaz. Sizlerin liderliğinde tüm bu zorluklara karşı işbirliğimizi, emektaşlığımızı devam ettireceğiz ve sizlerin liderliğinde Türkiye'yi ve Azerbaycan'ı inşallah hedeflerine ulaştıracağız. İkili standartlarla da yine tüm bu tür bize karşı tutum sergilenenlere de karşı da biz de mücadelemizi inşallah birlikte sürdüreceğiz. Bizim her zaman söylediğimiz gibi Türkiye'nin olduğu kadar Azerbaycan'ın hakkını ve haklı davasını da savunmak bizim için vazifedir. Tekrar kabul ettiğiniz için şükranlarımı sunuyorum. Sağ olun, teşekkür ederim. Mənim de sevimli salamlarımı əziz kardeşim Prezident Recep Tayyip Erdoğan'a lütfen çatdırın. Biz onu Azerbaycan'da səbirsizlikle gözləyirik. Hörmətli Mövlüt Bey, bir daha ürəkdən salamlayıram. Azerbaycan'dan hoş gelmişsiniz. Siz bizim əziz qonağımızsınız. Siz Türkiyə-Azərbaycan əlaqələrinin inkişafı işində çox böyük xidmətlər göstərirsiniz. Siz Azərbaycanı ürəkdən sevən bir insansınız və müxtəlif vəzifələrdə daima Azərbaycanı dəstəkləmişsiniz, müdafiə etmişsiniz. Biz sizinlə çoxdandır bir-birimizi tanıyırıq. Avropa Şurası Parlament Assambleyasında bərabər fəaliyyət göstərmişik və daima bir-birimizi
dəstəkləmişik. Sizin Türkiyənin inkişafında çox böyük xidmətləriniz var və bugün qardaş Türkiyənin dünya miqyasında güc mərkəzinə çevrilməsində sizin xüsusi rolunuz var. Sizi Azərbaycanda çox yaxşı tanıyırlar, Azərbaycanda sizi sevirlər, ölkəmizin, xalqımızın dostu kimi, qardaşı kimi sizə böyük hörmət göstərirlər. Bütün bu xidmətləri nəzərə alaraq siz Azərbaycan dövlətinin yüksək ordeni, dostluq ordeni ilə təltif edilirsiniz və icazə verin, bu yüksək ordeni sizə bugün təqdim edin. Təbrik edir. İcazə verirsiniz. Hörmətli cənab prezident, sizin takdirinizə mazhar olmaq benim için şərəfdir. Söylədiyiniz güzel sözlərə görə minnətdarlığımı bildirmək istərim. Siyasətə başladığım gündən bu yana sadece Türkiye'nin hakkını değil, Azerbaycan'ın hakkını savunmayı da görebildim. Esasen bunu da sizlerden öğrendim. Avrupa Şurası'na ilk gittiğimiz zaman siz de Azerbaycan numayende heyetinin sedriydiniz. Ve orada Azerbaycan kadar Türkiye'yi de savunuyordunuz. Yine biraz önce söylediğim gibi Türkiye'nin olmadığı yerlerde özellikle Türkiye yok ama biz varız, ben varım diyerek Türkiye'nin hakkını her zaman müdafaa eylediniz. Ve Türkiye-Azerbaycan iki kardeş ülke olarak her zaman bir yerde olacaktır. Sizlerin liderliği sayesinde ikili münasebetlerimiz çok daha güçlendi. Cumhurbaşkanımız Erdoğan ve Azerbaycan Cumhurbaşkanı olarak zat-alinizin liderliğinde sizin Azerbaycan için, bölgemiz için vizyonunuzu herkes takdir ediyor. Ama biz bunun sahada faydalarını çok gördük. Umummilli lider Cennet Mekan Haydar Aliyev babamızın sözü bizim için rehberdir. İki devletiz ama bir milletiz. Bir milletin evlatları olarak elbette birbirimizi müdafaa edeceğiz, birbirimize köme edeceğiz ve ben her zaman Harici İşler Nazırı olarak da Elmar kardeşim kıskanmasın ama sadece Türkiye'nin değil Azerbaycan'ın da Harici İşler Nazırı gibi çalıştım. Bizim için en büyük mutluluk büyüklerimizin bizi takdir etmesidir. Ama bizim için en büyük şeref ve madalya da Azerbaycan ve Türkiye bayraklarının, Türk bayrağının tüm dünyada dalgalanmasıdır. Şanlı bayraklarımızın dünyada dalgalanması için bundan sonra da sadece siyasi hayatımda değil, ömür boyu Türkiye için çalıştığım kadar kardeş Azerbaycan ve Azerbaycan halk için de çalışmaya devam edeceğim. Bu şeref için çok teşekkür ediyorum Sayın Cumhurbaşkanı. Teşekkür ederim. Sağ olun. Sağ olun.